Rusya Prezidenti Vladimir Putin'in yeni il münasibətilə ictimaiyyət qarşısında çıxışı sosial medianın və beynəlxalq medianın gündəminə çevrilib. Müharibə qəhrəmanları ilə kamera qarşısında çıxışda ən diqqət çəkən məqamlardan biri isə Kreml rəhbərinin arxasında dayanan sarışın qadın olub. Belə ki, onun peşəkar aktrisa olduğu üzə çıxıb. Həmin qadın Putinin kilsəyə səfəri zamanı orada olan örpəkli ziyarətçilərdən də biri o olub. Bundan başqa Putin və Rusiya Federasiyası Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedevin bir gəmidə çəkilən şəklində həmin qadın dənizçi geyimindədir. Bu qadın həm də Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın 2019-cu ildə Moskvaya səfəri zamanı dondurma satıcısı qiyafəsində olub. Həmin vaxt Putin dondurma dükanına yaxınlaşıb və satıcıdan dondurma alaraq onlardan birini Erdoğana təklif etmişdi. Bu qadın Putinin Soçiyə səfəri zamanı da dondurma satıcısı rolunda olub. Rusiya mətbuatında çıxan xəbərlərdə Kornetto, casus kimi tanınan qadının adının Anna Sidorenko olduğu və Putinin şəxsi mühafizəçilərindən biri olduğu iddia edilir.